Salam, hoş gördük. Salam, hər vaxtınız xeyir olsun. Gec də olsa biz gəldik və günün əsas xəbərlərini diqqətinizə çatdıracağıq. Xəbərlərlə siz artıq tanışsınız, amma onların bəzilərinin müzakirəyə ehtiyacı var və biz Həmidlə bərabər studiyada hər dəfə olduğu kimi müzakirə edəcəyik. İnanıram ki, siz də bizi qoyub gedib yatmayacaqsınız. Yəni, bu gec yatan tamaşaçılarımız üçündür. Sovet dövründə məhsul bayramları var idi. Payızda keçirilirdi adətən, bax bu kulinariya olsun və yaxud meyvə sərgiləri olsun, bəli, el adət ənənləri və s. Ancaq bu dəfə deyəsən, elə bahar fəslinə saldıq biz. Bəli, bahar fəslinə saldıq. Məsələ burasındadır ki, Sovet dövründə Azərbaycana çox vaxt ümumittifaq bostan da deyirdilər. Çünki demək olar ki, ittifaqın ən dadlı, ən gözəl demək, tərəvəzləri, meyvələri, qidaları məhz Azərbaycandan gedirdi. İndi isə biz ümumittifaq, əslində ümumittifaq yox, daha geniş çərçivələrdə ümumdünya bostanına da çevrilə bilərik. Çünki Azərbaycan demək, torpağının, nemətlərinin dadını biləndən sonra düşünürəm ki, hər kəs bunda maraqlı olacaq. Azərbaycanın ümumiyyətlə böyük kənd təsərrüfatı potensialı var və bugünlərdə Bakıda davam edən Kaspian Agro 2022 və Interfood Azərbaycan 2022 sərgiləri də bax, bu potensialı tam şəkildə ifadə edir və göstərir, sərgiləyir daha doğrusu. Nəzərə alaq ki, Azərbaycan meyvəsi bio brendi ilə bəli, rəms nişanını alır. Avropada keyfiyyət nişanı var idi Sovet dövründə, məşhur. Avropada bu cür xüsusi möhürlər var. Azərbaycan meyvəsi, Azərbaycanın fəraş tərəvəzi mütləq ən keyfiyyətli sayılmalıdır. Əvvəla biz gübrə az istifadə edirik, dərmanlardan az istifadə edirik. Bunlar çox vacibdir. Bio kateqoriyalı naz-neymət isə meyvələr, tərəvəz isə 4 dəfə artıq qiymətlə Avropa bazarında satılır. Görün indi Azərbaycana necə imkanlar yaranır. Tutaq ki, məsələn, Azərbaycanın göyərtisini, bizdə olan göyərtinin dadı da bütün dünyaya məşhurdur. Reyhan bir tərəfdə, dağ keşnişi digər tərəfdə. İndi siz təsəvvür edin ki, bunları xüsusi vakum qablara yıxsalar, onları tezliklə, təyyarələr vasitəsilə Avropa bazarlarına paylasalar, necə böyük imkanlar yarana bilər bizim kənd təsərrüfatı üçün? Bəli, həmin sən danışandan sonra adamın iştahı əmələ gəlir və mən düşünürəm ki, gecə vaxtı gəl tamaşaçılarımızı belə bir yeməyə təhrik etməyək, çünki gecə yemək cana ziyandır. Və ümumiyyətlə, bax, bu sərgidə təkcə əlbəttə ki, təkcə meyvə tərəvəzindən söhbət getmir. Burada kənd təsərrüfatının nailiyyətləri əks olunur və yəqin ki, dünyanın qabaqcıl texnologiyaları da burada öz əksini tapıb. Hər halda bu sərgi və ümumiyyətlə bu tədbirlər haqqında irəlidə daha geniş danışacağıq. Sadəcə vurğulamaq istəyirəm ki, sərgi çərçivəsində Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik Nazirinin başçılığı ilə nümayəndə heyəti də Bakıya gəlibdir. Sərgidə iştirak edib və ən əsası prezidentimizin qəbulunda olublar və demək, çox maraqlı söhbətlər olub, mübadilələr olub. Məsələ burasındadır ki, Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik Naziri o təzəliklə təyin olunubdur bu vəzifəyə və onun ilk rəsmi səfəri də məhz Azərbaycandan başlayıbdır. Vahid Kırışçı özü də bax, bu prezidentin təbrikinə cavab verərək deyib ki, bu mənim bu postda, bu vəzifədə ilk səfərimdir Azərbaycana. Bu isə bizim xalqlarımızın və ölkələrimizin mehribançılığını, dostluğunu bir daha vurğulayır. Bəli, artıq bax, bu bayramdır. Mən buna bayram deyərdim bizim Bakımızda növbəti dəfə baş tutdu. Ötən bu günlərdə Şuşa da çox məşhur, beynəlxalq məzmunlu, iri çaplı kulinariya bayramı da keçirilmişdi. Gördüyümüz kimi dalbadal ardıcıl olaraq ölkəmiz, bax bu kulinariya olsun, ərzaq sərgisi olsun. Ümumiyyətlə bir növ, bax belə beynəlxalq tədbirlərin Azərbaycanda, Bakıda, Şuşada keçirilməsi dünyanın diqqətini bizim ölkəyə, bizim bölgəyə
cəlb eləyir, həmçinin bizi narahat edən məsələlərə də cəlb eləyir. Bu baxımdan belə tədbirlərin keçirilməsi alqışlanır. Digər tərəfdən də Azərbaycanın böyük kənd təsərrüfatı potensialı var. Eləcə də bir sıra sahələrdə yeni imkanlar açılır, məhz işğaldan azad edilmiş ərazilərimizlə bağlı. Mən istəyirəm bax, bu barədə daha geniş danışmaq üçün söhbətimizə Milli Məclisin deputatı, Aqrar Siyasət Komitəsinin sədri Tahir Rzayevi dəvət eləyək. Zoom vasitəsilə biz onunla ünsiyyətdə olacağıq. Tahir bəy. Eşidirəm sizi. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Əvvəla təşəkkür edirəm bizə vaxt tapdığınız üçün, ayırdığınız üçün. Və Tahir müəllim, mən istəyirəm ki, bax, bu günlərdə ölkədə baş verən bax, bu sərgilər, ümumiyyətlə forumlar, iqtisadi demək, tədbirlər, beynəlxalq səviyyəli tədbirlər, bunlar barədə danışasınız. Xüsusilə də əlbəttə kənd təsərrüfatının üzərində vurğulayaraq, yəni bu məsələlərə baxış. Dəvətinizə görə minnətdaram. Əlbəttə ki, Azərbaycanda keçirilən hər bir beynəlxalq tədbirin, forumun, sərgisinin çox böyük əhəmiyyəti var və bu ilk növbədə Azərbaycana göstərilən marağın və diqqətin ifadəsidir. İndi siz xatırlatdınız, son bir ayda Şuşada bir neçə beynəlxalq tədbir həyata keçirilib. Azərbaycanlıların 5-ci qurultayı Şuşamızda keçirildi. Bundan sonra bir kulinariya festivalı yarışması, böyük bir forumu keçirildi. Ondan sonra 5-ci Xarı Bülbül Beynəlxalq festivalı keçirildi. Cənab Prezident ayın 10-unda Ulu Öndərin anadan olmasının 99-cu il dönümü münasibətilə Şuşada oldu. Eləcə də bugün başında bir çox beynəlxalq səviyyəli tədbirlər keçirilir. Xatırlatdığınız kimi, dünən Bakıda 15-ci Qaspiya Zarfatı, eləcə də 27-ci Beynəlxalq Qida Sənayesi sərgisi keçirildi. Bu sərgi çox mühüm əhəmiyyəti olan bir tədbir idi və 24 ölkədən 449 şirkətin nümayəndələri burada iştirak edirdilər və Azərbaycanın baş naziri Cənab Əsədov sərgidə iştirak elədi, onun açılışında oldu və sözsüz həmin sərgidə Türkiyənin kənd təsərrüfatı nazirinin, İsrailin kənd təsərrüfatı nazirinin, Gürcüstanın kənd təsərrüfatı nazirinin müavininin, eləcə də Azərbaycanın o müvafiq nazirliklərinin, rəhbərlərinin həmin sərgiyə qatılması onun dəyərini xeyli artırır. Bu çox mühüm bir sərgiydi. Bu sərginin əhəmiyyəti nədir? Bu sərgidə müxtəlif texnologiyalar, müasir agrotehniki və agrokimyəvi qulluq vasitələri, toxumçuluq və tinçilik məhsulları, yem və yem əlavələri, suvarma sistemləri, istehsal xətləri, eləcə də bir çox vasitələr, texnikalar sərgiləndi. Tahir bəy, mənim sizə bir sualım var. Sizə bir sualım var idi. Siz yəqin ki, özünüz bilavasitə getdiniz, sərgidə iştirak elədiniz. Əlbəttə ki, bir neçə saat mən sərgidə oldum. Sizi nəyəsə təəccübləndirən bir məqam oldu mu yeniliklər? Yəni, mən olmamışam, mənə çox maraqlıdır ki, orada. Bilirsiniz, bu təəccübləndirən oldu ki, sərgidə Almaniyanın, İngiltərənin, ondan sonra Rusiyanın, Türkiyənin, digər aparıcı dövlətlərin, qabaqcıl ölkələrin şirkətləri, çox böyük şirkətləri iştirak edirdilər. Onlar öz məhsulları orada nümayiş etdirirdilər. Bu həm bir agrotehniki vasitələr idi, həm agrokimyəvi qulluq vasitələr idi. Digər tərəfdən onların əldə etdikləri məhsullar idi və o məhsullara qulluq vasitələri idi. Necə qulluq eləmək lazımdır? O məhsulları necə əldə etmək lazımdır? Məhsulların artırılması üçün hansı vasitələrdən, hansı agrokimya vasitələrindən istifadə olunması hamısı nümayiş etdirildi. Çox yaxşı hal idi. Orada xüsusi bulletinlər çap olunmuşdu və həmin bulletinlərdə həmin texniki vasitələrdən istifadə, eləcə də həmin toxumların növləri, digər vasitələrin o araçlarını, onların xidmətlərini əks etdirən
orada məlumatlar öz əksini tapırdı. Yəni bütün bunların özür istəyirəm Tahir bəy. Bütün bunların sərgidə olması təbiidir. Əlbəttə ki, yəni bunları gözləmək olardı. Sərgidə məs belə məhsulların, belə xidmətlərin, nə bilim avadanlıqların sərgilənməsini. Sadəcə mənə maraqlıdır ki, sizi təəccübləndirən nə isə oldu mu? Və ümumiyyətlə, bax, bütün bu yeniliklərdən Azərbaycan fermirləri faydalana biləcəklərmi? Nə dərəcədə bunlar əl çatan olacaq onlar üçün? Bilirsiniz, siz söhbətin əvvəlində girişdə çox haqlı ola bildirdiniz ki, Azərbaycanda kənd təsərrüfatının inkişafı üçün çox yaxşı potensial var, imkanlar var. Və əlbəttə ki, bu texnologiyaların istehsalata, kənd təsərrüfatına tətbiq olunması həm məhsuldarlığı xeyir dərəcədə artıracaq. Əl əməyini yüngülləşdirəcək. Həm də məhsulun maya dəyərini xeyri aşağı salacaq ki, az iş müddəti ilə yüksək məhsul əldə olunacaq, rentabilliyi yaranacaq, səmərəlliyi yaranacaq. Mənim təcrübələndirən nə idi? Şəxsən orada zeytun yığan maşına baxanda biz orada mütəxəssislər də baxdılar. Çox təcrübə oldu ki, bax bu budaqların arasından, yarpaqların arasından o maşın, o zeytun məhsulu necə yığacaq? Çox qəribə avadanlıqlar var idi, çox mürəkkəb avadanlıqlar var idi və bunlar adamı təəccübləndirirdi. Mən kənd təsərrüfatında uzun müddət kənd rayonunda işləmişəm və kənd təsərrüfatının müəyyən problemlərin bilirəm, çətinliklərin bilirəm. Amma orada elə texnologiyalar, elə texnika var idi ki, onu mən birinci dəfə görürdüm. Aydın bəy, təşəkkür edirəm. Tahir bəy, çox sağ olun. Təəssüf ki, verilişimizin vaxtı məhduddur. Bu, ümumiyyətlə, mövzudur. Oradan da çox maraqlı mövzudur. Və ən çox da məni maraqlandıran o idi ki, bütün bunlar nə zaman tətbiq olunacaq? Siz dediniz ki, fermerlər bundan istifadə eləyəndən sonra, bəzi bu yenilikləri tətbiq eləyəndən sonra məhsulun maya dəyərinə təsir eləyəcək və qiymətlər bazarda aşağı düşəcəkdir. Və biz bunu hiss eləyəcəyik. Hər halda biz kənd təsərrüfatından uzaq olsaq da, hər birimizə aid olan bir sahədir. Çox sağ olun verilişimizə vaxt tapdığınız üçün. Sizinlə sağollaşırıq və tamaşaçılarımıza da xatırladıram ki, bizim virtual qonağımız Tahir Rzayev idi, Milli Məclisin deputatı, Aqrar Siyasət Komitəsinin sədri. Belə, Həmid, ümid verici məqamlar var. Yəni, hər halda dünyada bütün sahələrdə olduğu kimi kənd təsərrüfatı sahəsində də yeniliklər var, texnologiyalar inkişaf eləyir və bunların Azərbaycanın da bu sahədən geridə qalmaması bizim marağımızdadır. Ən əsas odur ki, Azərbaycanın bax bu məhsulları, bizim bayaqdan ağız dolusu danışdığımız məhsullar, meyvə tərəvəzlər və s. bütün bunlar dünya miqyasında rəqabətə davamlı olsunlar. Belə, bax bu mövzudan, günün əsas mövzusundan mən düşünürəm ki, bizim gündəmimizdən keçək digər mövzulara, bir qədər siyasi məzmunlu mövzulara. Biz dünən Litva prezidenti Gitanas Nausedanın Azərbaycana səfəri haqqında kifayət qədər geniş danışmışdıq, amma onun zəfəri davam edir. Artıq bugün o Ermənistandadır. Ermənistana da rəsmi səfərə yola düşüb. Orada onu necə qarşılayıblar, Həmid? Məsələ ondadır ki, əvvəla Gitanas Nausedanın bugün doğum günü, daha doğrusu qalır dünəndə, bəli, bizim veriş vaxtı artıq onun sabahsı günüdür. 19 may tarixində doğulub. İndi Ermənistanda bilmirəm, o necə öz doğum gününü qarşılayacaq. Çünki Ermənistanda onun səfərinə qarşı tənqidi fikirlər səsləndirir. Müxalifət, bu Ermənistanın amansız müxalifəti deyirlər ki, bəli, siz yaxşı olardı ki, Ermənistan küçələrində etiraz edən, çadır quran, aclıq elan edənlərin yanına gəlin. İndi siz təsəvvür edirsiniz ki, Daşnak Sütun Partiyasının nümayəndəsi Raf və Ambaryan müsahibə verib, deyib ki, ABŞ-ın Yerivandakı səfiri də dəyişməlidir. Sən demə, 15 sahədə çox böyük boşluq var ki, ki yaxşı işləmir. Lin Treysi ABŞ-ın səfiri, xatırladıram ki, ABŞ səfirlik dünyada bəlkə də ən böyük səfirliklərdən biridir. Bəziləri ona hətta Amerikanın bazası da deyir. İndi siz təsəvvürünüz 3000 diplomatın başında duran Lin Treysini sən demə daşnaqlar bəyənmirlər.
Mən düşünürüm ki, onların bax, bu bəyənməsi, bəyənməməsi və ümumiyyətlə tənqidi münasibət sərgiləmələrinin əsas səbəbi həm də qısqanclıqdır. Çünki Lynn Tracy özünüz bilirsiniz ki, bir müddət öncə Bakıda olmuşdu Amerikan diplomatlar və səfirlərin ümumi səfərində və bundan sonra ilk dəfə onu xüsusi tənqid atəşində tutdular ermənilər. Onların fikirlərinə görə Lynn Tracy Bakıya gəlməməliydi. Eləcə də yəqin ki, Gitanas Nausiyadanın da Bakıda belə çox mehribanlıqla qarşılanması onlarda qısqançılıq hissi yaradır. Mən düşünürəm ki, onlar bu obyektiv deyillər, çox subyektivdirlər. Xüsusilə də bax, elə Amerikanın bu səfirinə qarşı xüsusən bax Ermənistan Respublikaçılar Partiyası, Respublika Partiyası yəni Qaragenirdə faşist ideologiyasının müasir davamçıları, onun bəli sözçüsü, rəsmisi Eduard Şarmazanov, indicə məncə onun təsvirini də indi bizə göstərəcəklər. O birdən-birə Amerika səfirini nədən ittiham edib? İkili standartlar da bəli, bax indi siz həmin Eduard Şarmazanovu görürsünüz, həmin adında da şər sözü var elə bir sanki. Bəli, o birdən-birə siz təsəvvür edirsiniz ki, Amerika səfirini ikili standartlarda ittiham edir, deyib ki, bu qədər etiraz dalğaları bəli, aşır, daşır İrəvanda, niyə görə ABŞ səfirliyi bunu görmür? Xatırladıram ki, ABŞ səfiri Lynn Tracy dünənlərdə Armen Press informasiya agentliyinə müsahibə verib, deyib ki, Ermənistan xalqı 2018-ci ildə öz seçimini edib, sonra onu 2021-ci il parlament seçkilərində təsdiqləyib, ABŞ məhz bu seçimi qəbul edib. Nəticədə, bəli, kürkünə birə düşüb Ermənistan müxalifətini, mən onlara müxalifət deyə bilmirəm, çünki müxalifət mədəni anlayışdır. Ermənistan müxalifəti, mən deyərdim ki, quldur qaçaq yuvasıdır. Xatırladıram ki, həmin çadırda aclıq eləyənlərin biri dünyasını dəyişmişdi. Sonra məlum oldu ki, narkotik aludəçisi olub, narkotiklərdən istifadə edirmişlər o bax, çadırlarda. Sonra digər məsələlərdə üzə çıxdı, bəlli oldu ki, 12 may tarixində onlar əsl çevriliş etmək istəyirdilər ki, bu da alınmadı. Bir nəfər demişdi ki, mən Ermənistanın baş meydanda özümü yandıracağam, sonra nə üçün söz fikrindən belə vaz keçdi və gördüyümüz kimi bütün bu işlər necə deyərlər, belə deyildi, əslən özünü doğrultmadı. Ermənistan müxalifədə əvvəla çox sayılı deyil, ikinci mədəni deyil, kreativ mübarizə üsullarından çox-çox kənardadır. Onlar öyrəniblər, bəli, arxadan zərbiyə biz bunu görürdük. Beləliklə Bakıya qarşı heç nə eləyə bilməyən Ermənistan müxalifəti, dırnaq arası Ermənistan müxalifəti indi Yerevanı fəth etmək istəyib, bu da gözlərində qalacaq. Həmişə də müxalifətin ümumiyyətlə idarə etməsi hakimiyyətə gəlmək iddiasında olan eks-prezidentlərin əlindədir, yəni o idarə etmə pultu və yəni əsasən onlar yönləndirirlər müxalifətin bütün hərəkətlərini, planlarını. Və Ermənistanda daha nələr baş verib? Ermənistanda yenə də Serj Sarkisyan prezident seçildi, təəccüblənmə, doğrudan da prezident özü də alternativsiz, bəli, başqa bir namizəd yox idi və yekdilliklə ona səs verdilər, prezident seçdilər. Beləliklə, indi bilmirəm, haranın prezidenti olur? Şahmat Federasiyasının, bax, biz bəli, sizi Şahmat biraz diksindirdik, mən hiss edirəm, siz elə bildiniz ki, o yenidən hakimiyyətə gəlib, yox, siz necədir? Nikol Paşinyan elə bir vəziyyət düzəldi onun üçün ki, o məhz ancaq gedib şahmat oynaya bilər. Bax, xatırladım ki, bu yeni təyinat deyil, yəni təyinat yox, yeni seçki deyil. 2004-cü ildən o bu federasiya başçılıq edirdi və növbəti dəfə yenidən prezident seçildi və o bəzən mənə elə gəlir ki, bu ölkə prezidentliyi ilə federasiya prezidentliyi kürsüsünü qarışıq salır. O elə düşünür ki, elə ölkənin başında da, prezidentliyində də bu daimi olacaq, əbədi olacaq və ona görə də bunu Paşinyana verməyə yəni o qədər də asanlıqlar razı deyillər. Əlavələrim var. Məsələn, ondadır ki, o şahmat fənnini Ermənistan təhsil proqramına daxil etdirib. İndi Ermənistanda 2-ci sinifdən başlayaraq 5-ci sinifə qədər bütün şagirdlər üçün şahmat dərsi məcburidir.
bir ölkədə ha belə şahmat akademiyası fəaliyyət göstərir. Hətta orduda belə məcbur idi bəli erməni əskərləri. Bir də görürsən ki növbətçilik eləyir. Səngərdə qayıtdı, gəldi mütləq şahmat oynamalıdır. Hər halda Ser Sarkisyan hakimiyyəti dövründə belə idi. İndi bilmirəm Nikol Paşinyan bu şahmat həvəskarı. Əslində mən düşünürəm ki şahmat elə öz başlanğıcından hərbi bir oyundur. Bəli. Özünüz bilirsiniz ki iki cinahlı belə bir oyundu. İki qarşı duran tərəflər var, ağlar və qaralar. Şahmat taxtası üzərində vuruşurlar. Və bu baxımdan orduda, məsəl üçün, şahmat oynanılması mənim xoşuma gəldi. Açığı, nəhayət ki, Ermənistanda bir xoşa gələn bir məsələ var imiş, sən demə. Uşaqların da şahmat oynamağı çox faydalı bir məsələdir. Amma bilsən, əsas məsələ budur ki, Sarkisyan düşünür ki, yəni, burada Şahmat Federasiyasında prezidentliyi onun necə ki, əbədidir, belə görürəm. 2004-cü ildən bəri o hər il yenilənir, seçilir. Və düşünürdü ki, yəqin ölkə başçısı, ölkə prezidenti kürsüsü də bax bu cür əbədi olacaq, amma səhv salır. Başa düşmür ki, ictimai siyasi hadisələrdən asılıdır o prezidentlik kürsüsü. Beləliklə, Ser Sarkisyanın ikinci nəfəsi bu dəfə şahmatçı kimi meydana atılması, inanmıram ona hansısa dividentlər gətirsin, onu aktuallaşdırsın Ermənistan siyasi dairələri içində. O artıq çox böyük sirkələnmələrə məruz qaldı son zamanlar. Həyat yoldaşı dünyasını dəyişdi, anası da dünyasını dəyişdi. Özü anası əgər 2018-ci il hadisələri ilə əlaqədar dünyasını dəyişmişdirsə, 2020-ci ilin döyüşləri zamanı onun həyat yoldaşını itirmişdi. Əsəvdən deyilənə görə onlar dünyalarını dəyişmişdilər. Bu isə görünür, çox dözümlüdür hər halda öz yaxınlarından. Bəli, növbəti bir xəbər digər qonşularımızla bağlıdır, Gürcüstanla bağlıdır. Bilirsiniz ki, Gürcüstanın mineral suyu, barjomi bütün dünyada məşhurdur. Azərbaycanda da o cümlə? Bəli, əlbəttə Azərbaycanda da məşhurdur. Düzdür, bizim isti suyumuz Kəlbəcərdəki heç də ondan geridə qalmır. Sadəcə biz tezliklə onu işğaldan azad edildikdən sonra əski köhnə şöhrətinə özünə qaytaracaq, Allah qoysa. Amma indi söhbət Barjomidən gedir. Barjomi mineral suyunun istehsalı ilə IDS Barjomi International şirkəti məşğuldur və burada Rusiya oliqarxları nəzarət paketinə sahibdirlər. Bu söhbət Mikhail Fridmandan və Herman xandan gedir. Onlara məxsus olan Alfa qrupu bu biznesin əsaslı payına malikdirlər. Amma beynəlxalq şirkət artıq onlardan bu payı alıb Gürcüstan hökumətinə vermək niyyətindədir. Artıq bununla bağlı rəsmi müraciətdə olunubdur. Vaxtilə Gürcüstanın məşhur iş adamına məxsus olan bax, bu mineral su, yəni Badri Patarkaşvilinin varisləri satıblar bu 2013-cü ildə bu payı həmən o Alfa qrupa. İndi isə onlar sanksiyalara məruz qaldıqlarından öz fəaliyyətlərini davam etdirə bilmirlər və artıq iki zavod, yəni bu şirkətin iki zavodu qapanıbdır və beləliklə beynəlxalq şirkət xüsusi əməliyyat keçirdərək həmən o payı Gürcüstanı özünə qaytarmaq istəyir. Özə təmənnasız, hədiyə vermək istəyir. Bəlkə hər ölkənin əvəzsiz nimətləri var, onun bir növ qismətində olan ruzusu var. Gürcüstanın ona yaxın bax bu cür brendi var. Barjomi, o cümlədən Logizi mineral suları çox tatlıydı. Oranın Gürcüstanın çox tatlı dondurmaları da var. Hamısı brenddir, keyfiyyətlidir, düzdür. Bunların yaradılmağında Tiflisdəki Azərbaycan əhalisində ciddi payı var. Əlbəttə ki, bunların keyfiyyəti yaxşıdır, amma bunu brendləşdirmə Gürcüstanda, ümumiyyətlə Gürcüstan Respublikasında, Gürcülərdə hər bir məhsullarını bax belə PR etmək qabiliyyətini xüsusi vurğulamaq lazımdır gerçəkdən də. Bəli, çünki onlar Gürcü çaxırı, belə bir anlayış var, Gürcü çaxırı, Gürcü rəqsi, hətta Gürcü çayı deyəndə mən təəccüblənirəm. Deyirəm, heç biz demirik, biz sizin kimi demirik Azərbaycan çayı, bizim çayımız dəfələrlə keyfiyyətlidir. Amma bunu bacarırlar da, yəni bu doğrudan da Gürcülərin xüsusi
istedadıdır. Mən istəyirəm burada keçim öz əziz səsküylü əslində rubrikama, çünki çox maraqlı bir mövzunu mən indi sizin diqqətinizə çatdırmaq istəyirəm. Mövzu Schröder'lə əlaqəlidir. İki Schröder'lə. Beləliklə, əslində... Əslində dünyada iki Schröder brendi var. Bəli, biri, bəli, dəzgahdır. Çox ciddi dəzgahdır. Dünyanın bütün səfirliklərində, siyasi səfirliklərində bu Schröder dəzgahından istifadə olunur. Nədir Schröder dəzgahı? Məxfi sənədləri bəli götürürlər, atırlar bu Schröder dəzgahının içinə, yuvasına, necə deyərlər, o da onları xurd xəşil eləyir. Heç bir casus bəli bax bu sənədləri götürüb sonra bərpa edə bilməz. Məncə ikinci Schröder-dən də indi danışsaq yaxşı olar. Bir Schröder var ki, o da qara qutudur. Onda da çox sənədlər onun hafizəsində gizlənir. Bu Almaniyanın sabiq kansleri Gerhard Schröder-dür ki, onu da bəzən nə üçünsə siyasətçilər məxfi olaraq Schröder dəzgahı adlandırırlar. Çünki onda olan o silinmiş, xurdxəşil olmuş sirlərin sayı bir deyil, iki deyil. Özünüz düşünün. Schröder 1998-ci ilin 2005-ci ilə qədər Almaniyanın kansleri olub. Sonra isə birdən-birə çıxıb gedib, hara gedib? Rusiyaya gedib. Rusiya, əvvəl Rusiyanın böyük neft-qaz şirkətlərində aparıcı vəzifələri yerinə yetirib. Siz təsəvvür edirsiniz ki, Rosneft olsun və yaxud Şimal Axını 1-2 layihələri olsun. Bunların hamısında, bəli, Gazprom şirkəti olsun. Schröder çox yaxşı vəzifələr tutur. Belə bir fikir var ki, Schröder əslində vaxtı ilə qədər, yəni Almaniya Demokratik Respublikası adlı bir dövlət var idi, SSR-in təsiri altında idi. Bax, həmin qədər mirasını qoruyan, öz çətir altında saxlayan, belə deyək də, nüfuz agentidir. Bəlkə də daha ciddi şəkildə Gerhard Schröder ardı arası kəsilmədən müsahibələr dərc edir dünya mətbuatında, sirkələmək istəyir qərbi. Nəticədə Avropa parlamenti əsəbləşib, bütün parlament nümayəndələri yığılıb, ölkə Avropa Birliyinə müraciət eləyiblər ki, bax bu insan sanksiyalara məruz qalmalıdır, onun ofisi bağlanmalıdır, işçiləri maaş almamalıdır, özünə qarşı da tədqiqat başlansa pis olmaz. Biraz diqqət edək Alman siyasətinə, çünki Almanlar vaxtı ilə bəli Avropanı SS ideologiyası ilə idarə etmək istəyirdilər. Alınmadı. İndi isə SD, yəni sosial demokrat ideologiyası ilə idarə etmək istəyir. Bu da alındı. Nə fərqi var? Keçəl Həsən, Həsən keçəl. Avropanı nə fərqi var? İdarə eləyəsən millətçiliklə və yaxud sosial demokrasiya ilə. Hər halda Almaniya buna malikdir, bunu həyata keçirdir. Ancaq deyəsən, bax, həmin siyasətin indi çox ciddi düşmənləri yaranıb. Ona deyirlər ki, sən Schröder dəzgahısan. Yox, bir çox sənədləri xurdxəşil edib gözdən gizlədirsən, ancaq alınmayacaq. Beləliklə, Schröder'ün başında indi qara buğdular toplaşa, belə təkcə Schröder'ün deyil. Bəli, Moskvada Rusiya neft-qaz şirkətlərində mühüm vəzifələrdə oturan təkcə fransızlar, ingilislər deyil, almanlar deyil, ermənilər də bəli, bərk qorxurlar. Türklərinə birə düşüb. Çünki bu gün sabah çox ciddi beynəlxalq sanksiyalarla üzləşə bilərlər. Hələlik bu qədər. Bəli, yaradıcı insanların əlində hətta bax bu kağızları doğrayan cihaz belə, bu dəzgah belə yaradıcılıq obyektinə çevrilə bilir. Söhbət Banksy-dən gedir. Banksy-nin məşhur hava balonu ilə qız əsəri, rəsmi. Sotsby demək hərracında çox baha qiymətə satılıb və bunu alan kimi həmin əsəri əsərin çərçivəsində sən demə Schröder aparatı varmış, alan kimi əsər doğranıb. Doğranıb və yeni bir əsər yaranıbdır. Yəni bu
belə bir maraqlı bir performans eləyiblər. Çoxdan olub əslində, bir neçə il bundan 2018 öncə. 2018-ci ildə olub. Bəli, 2018-ci ildə olub. Məsələ burasındadır ki, bax bu əlində hava balonu olan qızcığaz, bu əsərin adı belə idi, vaxtında gedə bilmək qabiliyyəti, vaxtında gedə bilmək bacarığı. Amma Schröder aparatı bu əsəri doğrayandan sonra adını dəyişib qoyublar ki, zibil qutusuna olan sevgi. Yəni bu kağızı, bu əsəri zibil qutusuna sevgi aparır. Maraqlı belə bir performansdır, amma bu əsas məsələ deyil. Banksinin əsas yaradıcılığı bir qədər fərqlidir. Yəni bilməyənlər üçün bir qədər ətraflı məlumat verim. Banksi ümumiyyətlə məşhur ingilis underground demək rəssamıdır. Belə bir çox parlaq simadır. Əslində onun simasını da heç kim görməyib. Heç kim onun əsl adını bilmir. Üzü niqablıdır, qeybidir. Qədim Azərbaycanda bu cür üzünü göstərməyən, görünməyən adamlara qeyblər deyirdilər. Qeyb insanın imzası, sənət əsərləri tanınmışlardan min dəfə əhəmiyyətlidir. Çünki dünya həmişə naməlum, sifəti görünməyən adamlara və yaxud hadisələrə həmişə çox böyük diqqət yaradır. Bilirsən, sənət əsərinin əsas məziyyəti Banksy üçün onun ictimai, siyasi aktuallığından irəli gəlir və o elə demək olar ki, elə hadisə olmayıb ki, dünya çapında əhəmiyyətli hadisələrə reaksiya verməsin. Həmçinin elə bu günlərdə demək Kiyevdə də onun əsəri bir Kiyevin Podol vilayətində hissəsində, şəhərin o hissəsində yanacaq dondurma məntəqəsində divarda onun əsəri aşkarlanıb. Aşkarlanıb ona görə ki, onun nə zaman çəkildiyi həmişə Banksy belədir. Birdən-birə onun əsəri haradasa, hansı binanın divarında, haradasa peyda olur və həmin yanacaq doldurma məntəqəsinin sahibi kimi, yəni o şəbəkələr sahibidir, belə yanacaq doldurma stansiyaları şəbəkəsinin sahibidir, Lutskoviç. Onun dediyi kimi artıq deyir ki, bu divarın qiyməti, əgər doğrudan da bu fake deyilsə, əsl Banksy-nin əsəridirsə, deməli, bax, bu divarın qiyməti artıq 1 milyard dollara kimi yəni, hesablana bilər, bu qiymətdə hesablana bilər. Belə, indi isə biz qayıdırıq yenə də kənd təsərrüfatı mövzusuna. Verilişimizin sorğu zamanı gəldi, çatdı. Verilişimizin sonuna yaxın biz sorğularımızı sizə təqdim edirik. Bu dəfəki sorğu haqqında danışdığımız, verilişin əvvəlində danışdığımız sərgilərdən hazırlanıb, görək o sərgiyə gələnlər sorğu haqqında nə fikirləşirlər. Baxaq. Hal-hazırda təqdim elədiyimiz kiçik və orta fermerlərin istifadəsi üçün nəzərdə tutulan pres bağlayanlardır. Bunların digər pres bağlayanlardan əsas üstünlüklərindən biri odur ki, bu nahamar ərazilərdə işlənməsi zamanı əlavə dayaq təkərindən istifadə olunub. Şirkət olaraq əsasən istixanə aid materiallar və sistemlər təqdim edirik. Yəni ölkədə onların satışı ilə məşğuluq. Məsələn, hidroponik becərilmə avadanlığı təqdim olunmuşdur. Stendimizdə hidroponik floater adlı yeni bir sistemdir. Göyərtilərin və gilə meyvələrin becərilməsi üçün ideal bir həldir. Biz Qusar rayonunda fəaliyyət göstəririk, meyvə bağlarımız var, 200 hektardan artıq. Sərgiyə də ki, dünəndən qatılmışıq, maraq çoxdur, gələn gedən çoxdur. Bizim fəaliyyət növümüzə uyğun olaraq traktorlar, çiləyicilər və onlara qoşulan aqregatlar bizim üçün maraqlıdır və onlara baxırıq, bəli faydalanırıq onlardan da. Bizim sərgilədiyimiz texnika nəmləndiricidir, havanın nəm rütubət faizini saxlayır, onu şərtləndirir. Əsasən soyuducu anbarlarda istifadə edilməsi üçün biz burada təklif edirik. Burada çıxan buxar dənəciyində olan su miqdarının ölçüsü 0,1 mikron səviyyəsindədir ki, bu da meyvənin üstündə, saxlanılan tərəvəzin üstündə ləkə yaratmır, hər hansı bir su damcısı yaratmır. Gördüyünüz bu texniki hərəkət vasitəsi kənd təsərrüfatı üçün nəzərdə tutulmuş 70-60 tipli modellidir traktor. Yenilikləri ondan ibarətdir ki, ön traktorları əvvəlcədən istismarda olan traktorların onların ön hissəsində PTO olmadığı üçün, ancaq bunda yenilik var, bunda gördüyünüz kimi PTO var hal-hazırda. Bu PTO monofunksional nədir? Burada hər bir kənd təsərrüfatı aqregatını qoşub, orada ondan istifadə edib istismar eləmək olar. Bunun həm bu tipli qoşqu, bu traktorun arxa hissəsində də
yerleştirilmiştir, uğraştırılmıştır. O da hemen eyni funksiyaları yerine getirir. Fumigasiya xidmətləri göstəririk. Bizim xidmətlərimiz müəyyən istiqamətlərə bölünür. Aparaturalarımız TF95-dir. Onlar duman vasitəsilə birbaşa zərər vericiyə buxarlı şəkildə təmas edir. Qalan bizim aparatlarımız isə birbaşa zərər vericiyə çiləyici vasitəsilə, yəni su, dərman birbaşa zərər vericiyə təsir edir. Həmin zərər vericilərin həyatda qalma şansı yoxdur. Demək olar, biz onları birbaşa məhv edirik. Bu hidrokuller deyilən bir aparatdır. Meyvə və tərəvəzlərin şoklama aparatı deyirlər xalq arasında buna. Bəzi meyvələr var ki, əsasən çərtdəhli meyvələrə aiddir. Məsəl üçün gilas, gavalı, alça, vəylaxır, tam şaftalı, ərik. Bunlar dərildikdən sonra sürətlə dəymə prosesi gedir. Bu dəymə prosesini dayandırmaq üçün və onun saxlanılmasını 5 dəfə, 6 dəfə artırmaq üçün bu cihaz istifadə olunur. Azərbaycan Dövlət Televiziyasının arxivindən sizi göndərəcəyəm. Arxivdə də bəli bizim meyvə tərəvəzlər haqqında qəşəng video lentlər var. Beləliklə 1957-ci il Quba kolxozları, safxozları məhsul yığımı. Beləliklə baxın, ləzzət alın, təkcə gözləriniz deyil. Qoy ağzımıza da bir dad gəlsin, doğma vətən dadları. Budur Azərbaycan torpağının bərəkəti. Hələlik. Bəli, hələlik. Sizinlə sağollaşırıq. Sabah yenidən görüşünüzə gələcək. Gecəniz xeyrə qalsın. Ümum İtfaq kənd təsərrüfat sərgisində üç dəfə iştirak edən Quba safxozu müxtəlif meyvə ağacları yetişdirir. Samur dəvəçi kanalı açılandan sonra safxozun sahəsi 2 qat artmışdır. Bu safxoz yalnız orijinal respublikamızı deyil, bir sıra qardaş respublikalarını da cavan meyvə ağacları ilə təmin edir.